Kerimov Vaqif Yusifoğlu, Şəki rayonu Başkənd Gönü kəndində doğulmuşam. Hal-hazırda yaşayıram Saxa Yakutiya. Alokma şəhərində. Haydi, neçə yaşınız var? 65. 65 yaş. Şikayətimiz nədir? Narahatçılıq nədən ibarətdir? Şikayətim mənim belimləndir, pazvanoşnikdən. Boyun pazvanoşniklə, bir də aşağı hissədə pazvanoşnik. Boyunda nədir şikayətlər? Əldə nə hiss edirsiniz? Əldə hiss edirəm, hissiyyat yoxdur, cimilləyir, özünü itirir. Tərsiz dopşum barmaqlarım. Qollarımda sol tərəfində ağrılar var belə bu zonada. Sol tərəfdə. Neçə müddət beləsiniz? Bu mən çoxdan vəbşi 20 il olar, 30 il olar dərəcə. Hissiyat ağrı varsa hissiyat qüvvəli idi. Fikir vermirdim. Ağrıyırmı? Amma axır 5 ildə zada uca görürəm ki, işləyəndə, eləyəndə uca ağrılar bəlkə olur. Gecə yata bilmirəm. Ona görə də sizin qəbulunuzda gəldi. Gələndən sonra tomografiyadan nə, rengindən keçildi. İndi də bu vəziyyətdəyəm mən hələ ki. Sizə aminəm ki, hər halda yaxşı olar. Xəstəmizin boyun nahiyəsində 3 fəqərə səviyyəsində onurğa kanalının daralması var. MRT şəklində diqqətlə fikir veririk. 2-ci fəqərə, 3-cü fəqərə, 4-cü boyun fəqərəsi, 5-ci, 6-cı fəqərə səviyyəsində onurğa kanalı ciddi şəkildə daralır. Yəni, burada biz fikir versək, onurğa beyni mərkəzdədir, onurğa beyninin önündə və arxasında maye var. Yəni, kanal geniş olmalıdır ki, bu fəqərə və qığırdaq onurğa beyni toxunmasın. Amma aşağı doğru düşdükcə, subaraxnoidal sahə dediyim sahə azalır və gördüyümüz qırıca onurğa beyni önlən və arxadan da sarı bağın qalınlaşması onurğa beyni sıxır. Və buna görə də onurğa beyni mielopatiya yaranır. Bu nə deməkdir? Onurğa beyni qara rəngdə gəlir. Burada gördüyümüz zona onurğa beyni mielomalaziyasıdır. Yəni, zədələnmiş, məhv olmuş onurğa beyninin bir hissəsidir. Bura çox təhlükəli nahiyyədir. İndi bizim bu xəstədə əməliyyatımızın məqsədindən ibarətdir. Onurğa kanalı arxadan yaxınlaşaraq bu 3 fəqərə səviyyəsində kanala implantlar qoymaq və genişləndirməkdən ibarətdir. Biz bir neçə dəqiqə sonra əməliyyatxanada olacaq. Burası bir qədər ciddi əməliyyatlar hesab olunur. Biz bunları mikroskop nəzarəti altında icra edəcəyik. Hazırda xəstənin onurğanın boyun şöbəsi nahiyəsindəki kanal darlığının dekompresiyası, yəni genişləndirilməsi əməliyyatını icra edirik. Xəstənin boyun fəqərələrinə lateral mast vidası dediyimiz implantları qoyduqdan sonra xüsusi mikro alətlərin köməkliyi ilə biz mikroskop vasitəsilə dəfələrlə böyüdərək də bu əməliyyatı icra edirik. Əməliyyatda 4-cü, 5-ci fəqərənin və 6-cı fəqərənin bir hissəsinin dekompresiyası olunacaqdır, genişləndirilməsi olacaqdır. Ekranda da baxa bilərsiniz bizim gördüyümüz işi, əməliyyatı. Bu gördüyümüz qoyulmuş implantlardır, mikro implantlardır. Hal-hazırda biz onurğa beynini görürük və onurğa beynində, baxın, burada kanal o qədər daralıb ki, gördüyümüz kimi sümük qəlpələri onurğa beyninə batır. Biz xüsusi mikro alətlərin vasitəsilə onurğa kanalın dekompresiyasını edirik, yəni genişləndiririk. Bir neçə dəqiqə sonra bununla da bizim əməliyyatımız sonlandırılmış olur. Çox çətin bir əməliyyatımız oldu. Amma hər şey gözəl qutardı. Boyun fəqələrinizin arxadan kanal genişləndirildi və arxadan boynunuza bir sim implantlar qoydu. Özümüzü necə hiss edirik? Nə tədbir edirsiniz? Doktor, sağ olun, var olun. Yavaş-yavaş siyasət əlimdə yaranıbdır. Çeyliklər aradan götürülübdür. Sağ olun, var olun. Bu əməliyyatdan qorxurdunuz mu əvvəldən? Qorxmurdum sən deyən, amma nəsədən də əməliyyatdır, sənə qorxmaq lazımdır. İndi sizə qorxmağa dəyərdir mi, dəyməzdir mi? İndi əminəm ki, dəymənə, dəyməz. Allah şəhər versin, keçmiş olsun. Boynunda kanal darlığı olan, boynunda çox saylı qırıcaları olan xəstələrə nə tövsiyə eləmək istəyərsiniz? Qorxan adamlar. İstəyərəm ki, onlar da
çok koçak olsunlar. Özlerini həmişə yaxşı hiss eləsinlər. Allah həmə can sağlığı versin. Sizə də can sağlığı versin, sizə də uğur olsun. Da.